Salam hörmətli müəllimlər, hər vaxtınız xeyir olsun. Mən kurikulum və tarix üzrə təlimçi Rəhman Polad. Bizim dekabr ayının 15-dən etibarən bütün fənlər üzrə dekabr kurikulum hazırlıqlarımıza qeydiyyat prosesimiz davam etməkdədir. İlk dərsimiz 15 dekabrdan etibarən başlanılacaq. Həftədə 3 dəfə. 1-ci, 3-cü və 5-ci günlər saat 18:00 ilə 19:00 arasında təşkil olunacaqdır. Dərslər Zoom platforması vasitəsilə həyata keçiriləcəkdir. Dərslərin video izah hissəsi və Zoom-da edilən sual-cavab prosesi mənə, yəni Rəhman müəllimə məxsusdur. Testlər və test üzərində işlər, test izahları isə Röyalə müəlliməyə məxsus olacaqdır. Vəsait olaraq Time-ın vəsaitindən istifadə edəcəyik. Testlər olaraqsa mənim tərtib etmiş olduğum testlər və Time test bankının testlərindən istifadə edəcəyik. Yerlər məhduddur. Dekabrın 15-də ilk dərsimizə başlayacağıq. Siz nəzərdə tutulan əlaqə nömrəsi ilə əlaqə saxlayıb qeydiyyatdan keçə bilər və kurikulum üzrə dekabr qruplarımıza yazıla bilərsiniz. Hər kəsə müvəffəqiyyətlər arzulayıram. Sağ olun.